qalası. Qardabır qalası Lənkəran şəhərinin 12-ci kəndində Qardabır qalası adlı yerdə yerləşir. Sahəsi təqribən 10-12 hektar ərazini əhatə edir. Yerli əhali arasında Qardabır qalası adı ilə tanınan həmin dağ haqqında müxtəlif tarixi məlumatlar və rəvayətlər mövcuddur. Onların bəziləri müxtəlif yazılı mənbələrdə də yer almışdır. Hələ 1869-cu ildə Seydəli Kazımbəyoğlu tərəfindən qələmə alınmış Cəvahirnamə Lənkəran kitabında vaxtı ilə 9-cu əsrdə Lənkəranın bir yaşayış məntəqəsi kimi Qardabır qalasında yerləşdiyi ehtimal edilir və qalanın arasında saxlı su boruları olan məişət binalarının qalıqları olduğu göstərilir. O, öz əsərində Qardabır qalasını belə təsvir etmişdir. Lənkəran çayından ayrılan qolun kənarındakı dağın üstündə həmin çayın yarım ağızlığında kərpicdən və daşdan tikilmiş uzun və qalın bir divar vardır. İndi həmin yeri böyük meşə divarlarının üstünü isə meşə bitkiləri örtmüşdür. Meşə içərisində divarın hasarının izləri qalmışdır. Bu hasar çox böyük olduğundan dağa oxşuyur. Hasarın arasında darvazaya oxşar yol vardır. O yerin vəziyyətindən məlum olur ki, Qardabır qalası həmin hasarın tərsində bir qəsr imiş. Gördüyünüz bu dərədə yağış suları nəticəsində qala daşlarının bir qismi tökülüb yuvarlanmış və yığılmışdır. Ehtimal ki, əsrlər boyu yağış suları nəticəsində eroziya uğrayan qala divarları öz-özündə sökülmüş və yerində bitən ağacları kütükləri tərəfindən yıxılıb dərələri yuvarlanmışdır. 1926-cı ildə Azərbaycan arxeologu İsa Ərzindayov Azərbaycan Arxeoloji Komitəsinin xəbərləri jurnalının ikinci buraxılışında dərk etdirdiyi Drevni Stilin Krasnoy Kraya məqaləsində yazır. Qardabır qalası dağın zirvəsində yerləşir. Qalanın ən yüksək hissəsində 3 dairəli divarda otaqlar yerləşdirilmişdir. Birinci dairənin divarında ağaçdan yoğunmuş qoz çuğuru vardır. İkinci dairənin divarında R formasına kəmal ox, siyirmə qılınc xəncə şəkilləri çəkilmişdir. Yuxarı dairənin sonunda dağıdılmış otaq, divarlarda qifsdən düzəldilmiş quş, gül, çiçək figurları diqqəti cəlb edir. Bundan başqa orada əlavə otaqlar da vardır. Onlar tün qırmızı, açıq qırmızı kərpicdən tikilmişdir. Qalanın tapıntıları orta əsr şirli saxsı məmulatı mis və qızıl Bizans numizmatikasından ibarətdir. Arxeoloq yazır ki, hətta mən özüm də orada qədim Bizans pulları tapdım. 19-cu əsrin axırlarından müxtəlif yazılar, rəvayətlər və şayələrin yayılması səbəbindən Qardabır qalasına maraq artır. Bunun nəticəsində elmi araşdırmalardan çox burada qazanc əldə etmək məqsədi ilə qızıl axtaranların fəaliyyəti geniş yer alır. Bundan nəticəsində Qardabırda vaxtı ilə müşahidə olmuş tikililər dağıdılmışdır. Arxeoloq Hətəm Kəsəmənli göstərmişdir ki, 1967-ci ildə Qardabır dağının qalasının ətəyindən təxminən 100 metr şərqdə Güzar sahada su kanalı üçün dərin xəndək qazılmışdır. Qazıntı zamanı mədəni, yəni insanların yaşayıb yaratdığı təbəqə aşkar edilmişdir. Təbəqədən aşkar edilmiş müxtəlif maddi mədəniyyət nümunələri, o cümlədən tunç və dəmir silahlar, at əsləhəsi həmən yerdə son tunç erkən dəmir dövrünə yaşayış yerinin olduğunu göstərmişdir. Təqribən 1,5-2 metr qalınlığında olması təbəqənin yaşayış yerinin böyük olduğunu və burada həmin zaman intensiv həyatın cərəyan etdiyini göstərir. Yaşayış yerinin şərqində yerli əhalinin sığın adlandırdığı geniş sahada yaşayış yeri ilə yaşıl olan qəbirsanlıq yerləşir. Qəbirlər nəhəng qaya parçalarından qurulmuş müxtəlif ölçülü daş qutu tiplidir. 20-ci əsrin 60-cı illərində burada tədqiqat aparmış
arxeoloq Fərman Mahmudov 200-dən artıq daş qutunun olduğunu göstərmişdi. Hal-hazırda qəbristanlıq sahəsinin böyük hissəsi sakinlərə həyat yeri kimi paylanır. Yalnız kiçik bir hissəsi dövlət tərəfindən abidə kimi mühafizə edilir. Qalanı yaratmaqdan ötürü dağın döşü aşağıdan yuxarıya doğru biri digərini əvəz edən bir neçə çay daşından qurulmuş istikam sədlərlə əhatələnmişdir. Hal-hazırda istikamlar üstünü meşə basmış daş köbərlər şəklində yaxşı müşahidə olunur. İlkin müşahidələrə əsasən dağa şimaldan birləşən uzunsov hündürlük və istikamla möhkəmləndirilmişdir. Qalanın bir gündə bir neçə yerində bişmiş kərpicə hörmüş divar parçaları mövcuddur. Kərpiclərin ölçüləri və inşaat texnologiyası həmin divarların daş istikamlarından çox-çox sonralar orta əsrdə də inşa edilməsini göstərir. Belə ki, Bəllavur qalası bir günə qədər ədəbiyyatlarda yazılmış və xalq arasında qəbul olunmuş orta əsrlər dövründə deyil, ondan 1500-2000 qabaq əcdadlarımız tərəfindən qurulmuş və hal-hazırda Azərbaycanın qədim tarixini öyrənməkdən ötürü möhtəşəm abidədir. Professor Dr. Tufan Axundov və Professor Dr. Bəhmən Kərimov özlərinin Bəllavur qalası haqqında olan monoqrafiyalarında bu məsələlərə geniş yol açmışlar. Ayrıca olaraq qeyd etmək istəyirəm ki, Bəllavur qalasının yerləşdiyi ərazidə yerdə bir neçə quyuya rast gəlmək olur ki, onların da içərisi qırmızı bişmiş kərpiclə hörülmüşdür. Bu quyuların nə məqsədə tikildiyi məlum olmasa da, onların yüksək ehtimalla su quyusu olmadığı bilinir. Çünki yüksək bir təpədə yerləşən bir quyuda heç bir vaxt su olmaz. Bir sıra alimlərin fikrincə, Bəllavur qalası 830-cu ildə Babəkin sığınacağı olub. Bu zamanlar Xürrəmlərin sığındığı Bəllavur qalası bizim günlərdə ən qiymətli tarixi adlarından bu qala təqribən hektarlarla ərazini əhatə etdir. Hündürlüyü 4,5 metr, eni isə 2 metr olan qala divarları kvadrat formada 22x6 cm qırmızı kərpicdən və çaydaşlarından örülmüşdür. Hər tərəfi dağ, ətrafı yaşayış məntəqələri ilə qurulanmış Bəllavurun yerləşdiyi ərazi böyük hərbi strateji əhəmiyyətə malik imiş. Qalanın içərisindəki əzəmətli bürcdən 60-80 km məsafə o vaxt Oğuz kimi görülmüşdür. 18-14 əsrlərdə böyük bir ərazini hər tərəfdən buradan nəzarət edilmişdir. Bəllavur həm də möhtəşəm qala şəhəri imiş. Bəllavur qalasında ən qədim məlumatlar orta əsr ərəb dilli mənbələrə aiddir. Belə ki, bu qala haqda bağlı olan ən güclü dəlillər və məlumatlar orta əsr ərəb tarixçiləri Bəllavuri, Təbəri və Balaviyə aiddir. Belə ki, Təbəri kitabında yazılır. Abdullah ibn Qasımın dilindən, Fərdi ibn Məkitin dilindən, Əl-Mədaini mənə söylədi ki, Osman ibn Əfsan, Allah ona razı olsun. Xəlifə olanda o, Ütbə ibn Fərtadı Azərbaycana geri çağırdı və Valid Əbu Müeyti bura hakim təyin etdi. Onun vaxtında Azərbaycan əhalisi sülh müqaviləsini pozdu. Bu validi 25-ci ildə onlara qarşı öz dəstəsinin başında adına ibn Şibr olmaqla yürüş etməyə məcbur etdi. Valid, Muğaz, Babək və Tarixşər əhalisinə hücum etdi, qəniməti aldı, çoxlarını əsir etdi və Azərbaycan vilayətinin əhalisini fahişi ilə, zirhə ilə sülh bağladı. Buradan da göründüyü kimi bu qala hələ 7-ci əsrdə də mövcud olmuşdur. Bütün qədim ərəb mənbələri, orta əsr ərəb mənbələri bunu sübut edir. Belə ki, mənbələrin birində qeyd olunmuşdur ki, Mərziban Azərbaycan bütün əhalisi adından zirfə ilə sülh buqarası bağlıdır. Bundan sonra o, Muğara, Geylana yürüş etdi və onların əhalisini ağır məğlubiyyətə uğratdı və vergi verməyi öhdələrinə qoyaraq onlarla müqavilə bağladı. Belə ki, Sasanilər dövründə Azərbaycan vilayətinin mərzbanı olan İsfəndiyar Fərruxsad, Böyük Fərruxsad ailəsinin
üzvü. Bəhram Fərhusov isə onun kiçik qardaşı. Bəhram Fərhusov ad çəkilən dövrdə Tarışanın hakimi olmuşdur və Babar qalasının rəisi olmuşdur. Ərəblərin Azərbaycanda yürüşü ərəfəsində İran İmperiyası 642-ci il Nəhavənd döyüşündə və 636-cı il Qadıçı döyüşündə məğlubiyyətə uğradandan sonra İran Sasanilər dövlətinin içərilərinə doğru ilerləməyə başlayır, onun şəhərlərini bir-bir ərə keçirirlər. Pərəmpərəm olmuş İran orduları ayrı-ayrıqda ərəblərə qarşı müqavimət göstərməyə başlayır. Bunlardan da biri İsfəndiyə Fərhusov 642-ci ildə ərəblərlə müharibə aparır, lakin məğlubiyyətə uğranır, həsir tutur. Onun qardaşı Bəhram Fərhusov isə 639-cu ildə başlayaraq 640-cı ilə qədər əvvəl qarşı mübarizə aparır. İlk öncə qardaşının azad olmasına çalışan Bəhram Fərhusov hələ Kadisiya döyüşündə əmisi Rüstəm Fərhusovu və ondan sonra başı qalan Sasani ordusuna rəhbərlik edən digər kiçik əmisi Şirzad Fərhusovu da bir çiyin-çiyinə döyüşərək əvvələ müqamət göstərir. Lakin sonralar müqamətin mənası olduğunu görən Bəhram Fərhusov Cavanşirlə birlikdə, atası Babəndi Fərhusovla birlikdə vətəndə qayıdır. İlk öncə ərəblərə təslim olmağı öhdəsinə götürən Bəhram sonradan fikrindən daşınır və qalışanın içərilərə doğru çəkilir və ardı-ardıca bir neçə döyüşdə ərəbləri qalibətə uğradır. Bu döyüşlərdən tarixi adı çəkilən Cəngəbran və Kəla döyüşləri və Bazarlıq döyüşləri. Lakin ardı-ardıca döyüşlərdə ərəbləri məğlubiyyətə uğradan Bəhram Fərhusov Fərhusovun da ordusu seyrəlməyə başlayır. Belə ki, o 640-cı ildə İyul ayının 20-sində Şirvana gedərkən Şah İsmayıl adlı yerdə Qəhrəman qızına şəhid olur. Bəhram Fərhusovun əvvələ qarşı mübarizəsi Talış xalqının yadırlizminə qarşı olan azadlıq mübarizəsidir. Bu mübarizədə Bəhram Fərhusov özünün ən yaxın sərkərdələrini, ən olan Cavabir Nazarı, Afqaş Əsəli, Xalası, Fərhadı, Şirzadı və Dəmirsi Firuzu itirir. Dəmirsi Firuz sonradan İslamı qəbul edir və Ərəbistanın paytaxtı, xilafətin paytaxtı Mədinə şəhərində gedir. Orada Ömərin yanında işə girir və sonradan 6 dekabrda 11 zərbə ilə xəlifə Ömərinə getirir. Bir gün Dəmirsi Firuz İran milli qəhrəmanı sayılır və İran xalqı onu Farsların ərəblərə verdiyi bir cavab kimi qələmə alırlar. Bəhram Fərhusov o dövrlərdə bu qalada yaşamış və öz iqtidarını sürmüşdür. Bununla da Qanadı qalasındakı birinci çəkilişi sonlanır və inşallah